Cənubi Qafqazın ən qeyri-sabit ölkəsi Ermənistan. Özünü müstəqil dövlət hesab edib regionun güclü dövlətlərinə meydan oxumağa çalışan Ermənistan. O Ermənistan ki, dəmir yolu da daxil olmaqla bütün strateji obyektləri Rusiyanın nəzarətindədir. Hətta İrandan Ermənistana gələn qaz kəmər də daxil olmaqla bir çox strateji obyektləri rəsmi Moskvanın nəzarətindədir. Ermənistanın sərhədlərini Rus əskəri qoruyur və gedişat onu göstərir ki, bu Cənubi Qafqaz ölkəsi hələ uzun müddət Rusiyadan çox ciddi şəkildə asılı qalacaq. Bunu təkcə biz demirik. Ermənistanın iqtisadi reytingini BB səviyyəsində təsdiqləyən Fitch agentliyinin məlumatı da bunu deməyə əsas verir. 2021-ci ildən bəri Ermənistandan Rusiyaya mal ixracı təxminən 300% artıb. 2023-cü ilin ilk 9 ayında ixracın 51%, ixalın isə 30% Rusiyanın payına düşüb. 2023-cü ilin yanvar-noyabr aylarında ölkənin xarici ticarətinin 1/3-dən çoxu Rusiyanın payına düşüb. Eyni zamanda iki tərəfli ticarət mübadiləsi 40%-dən çox artaraq 6,3 milyard dollara çatıb. Qərb ölkələri ilə ticarət dövriyyəsinə gəlincə, 2023-cü ilin 9 ayında Ermənistan və Avropa İttifaqı arasında ticarət dövriyyəsi 2 milyard 116 milyon ABŞ dolları təşkil edib. Yəni, bugün rəsmi İrəvan iqtisadiyyatını qərbə yönəltmək istəsə də, səsləndirilən rəqəmlər onu deməyə əsas verir ki, Rusiya ilə iqtisadi və ticari əlaqələr olmasa, Ermənistan da olmaz. Bununla belə, bank sektorunda Ermənistan Rusiya müəssisələrinə qarşı qərb sanksiyalarının tətbiqində davam edir. Təbii ki, bu addımlar Moskvanın xoşuna gəlmir. Son zamanlar Ermənistan-Rusiya münasibətlərinin yeni gərginlik mərhələsinə qədəm qoyması da məhz bunun nəticəsidir. Hər bir asılılıq iki tərəfli olur. Təbii ki, bugün Ermənistanın iqtisadiyyatı Rusiyadan asılıdırsa, Rusiyanın da iqtisadiyyatı Ermənistandan bir qədər asılı ola bilər. Bu baxımdan Ermənistanın qərbə inteqrasiyası Rusiyanın iqtisadiyyatına da zərbə vura bilər. Buna görə də Rusiya buna yol verməmək üçün müxtəlif təzyiqlər göstərə bilər. Eyni şeyi biz vaxtı ilə Rusiya-Ukrayna münasibətlərində də görmüşdük. Nəticə isə hər kəsə bəllidir. Bütün bunlara rəğmən rəsmi İrəvan öz anti-Rusiya əməllərindən əl çəkmək niyyətində deyil. Fevralın 1-dən etibarən Ermənistan rəsmi olaraq Beynəlxalq Cinayət Məhkəməsinin üzvü hesab edilir. Təşkilatın Rusiya ilə bağlı mövqeyini hamımız yaxşı bilirik. Digər vacib məsələ isə Ermənistanın Fransa ilə əldə etdiyi razılaşmadır. Yaxın zamanda İrəvan və Paris birgə silah istehsalına başlamaq niyyətindədirlər. Belə bir şəraitdə Ermənistanın xarici siyasətdə daha çox qərb dairələrinə əməkdətmə, cəhd etməsi düşünürəm ki, uzun müddətdə götürəndə hər hansı bir reallığa sökənmir. Çünki hər hansı bir xarici siyasət və onun istiqamətləri istənən halda iqtisadi resurslara, iqtisadi əlaqələrə və iqtisadi imkanlara sökənməlidir. Əks halda burada hər hansı bir müstəqil iqtisadi siyasətdən və yaxud da ki, uzun müddətdə hədəflərə nail olmaqdan söhbət gedə bilməz. Bütün bunlardan belə bir nəticə çıxartmaq olar ki, Ermənistan hakimiyyəti hər zaman olduğu kimi qəbul etdiyi qərarların nə fəsadlarını, nə də xalqının gələcəyini düşünmür. Əks halda rəsmi İrəvan bir detalı nəzərə alardı. Cənubi Qafqazdan qərbə gedən ən qısa yol Xəzərdən keçir. Rövşən İlyasov, Zaur Bayramov, ASTV Xəbər.